Ramzo, qatdan filin zadın o şeydə Bəşər Əsəddən betər olacaq. Deyilə yenə başladı. Mümkün deyil, bu Azərbaycandır. Siz dediniz ki, deyəsən icra hakimiylə görüşmək istəyirsiniz. Tələbiniz indi. Biz icra hakimiyyətlə görüşüb deyək ki, bu nə haqq hesabdır? Bu ona deməlisən. Mənə görüşməyə yox olsun. Görüşmə yox olsun İsmail. Pulum var. Pulum var zaman. İsmailin var yoxu söymə. Günah var ha? Körpə şanlar evdə yata bilmir, həyatda gedə bilmir. Bu nə işdir? Bu nə işdir? Cəmat uşaqları həyatlarda bulmamız qazdı. Cəmat uşaqlar həyatda nəfəs ala bilmir. Qazanla. Konstitusiyada qanun var. Hər bir vətəndaş hüququnu tələb eləməlidir, elədir. Anı bəzi hüququnu, haqqımızı tələb eləyənmürük. Vətəndaş hüququnu sözümüzü deyə bilmirik biz. Kimə deyə dərdimizi? Allah mənim günahım yoxdur, Allah haqqıdır. Allah haqqıdır. Gətirin, gətirin. Durma. Cibar əzə.